Salam dəyərli dostlar, sizi Biblike Spiders Web komandasından salamlayıram. Biblike'ın möhtəşəm 13 nömrəli kataloqunu sizi tanış etmək istəyirəm. Azərbaycanın iki yerli multibrand Biblike şirkəti yenə də gözəl bir aksiyaları ilə sizi qarşılayır. Yeni qeydiyyatdan keçən partnerimiz üçün Omis markasından möhtəşəm tava hədiyə olunacaq cəməni 3 qəpiyə və kataloq müddətində Pillows şəxsi bebinizi 75 bebiyə çatdırdıqda bu gördüyünüz möhtəşəm hədiyə paketi sizin olacaq. İki yeni dəvətli gətirənə əlavə sponsor hədiyəsi Victoria Bellucci-dən parfüm hədiyə olunacaq və kataloq müddətində şəxsi bebinin şəxsi bebisinin bir dəfəli və yaxud hissə isə Omis markasına möhtəşəm qazan hədiyə olunacaq və kataloqumuzda sizi gözləyən 45 bebi faizdən başlayaraq endirimlər sizi möhtəşəm endirimlərlə gözləyir. Gözəl dəst 2 eyni məhsuldan sifariş yerləşdir, daha sərfəli qiymətə əldə et, möhtəşəm aksiyalar gördüyünüz kimi sizi qarşılayacaq inşallah. Əgər siz də bu aksiyalara qoşulmaq istəyirsinizsə, bu endirimlərlə ilk qeydiyyatdan keçən partner 23-29% endirimlə, kataloq endirimlərlə, aksiyalarına möhtəşəm bu hədiyələri sizlər də əldə etmək istəyirsinizsə, onda tələsin dəyərli xanımlar, boş vaxtınızı dəyərli keçirdin. Siz də biznes lady olmaq istəyirsiniz və yaxud istifadə etmiş kimi qeydiyyatdan keçib öz evinizə ehtiyacınız olan məhsulları həldə etmək istəyirsə, tələsən onda Spiders'in mühür komandasına müraciət edin. Gördüyünüz kimi möhtəşəm sizin sevdiyiniz məhsullar, möhtəşəm dəstlər, üstəlik hədiyələr. Baxın, Pretty markasından dəst aldıqda kosmetika çantası hədiyə, görünən gözəl kampaniyalar var. Sadaladığım hədiyələrdən də əlavə kataloqumuz möhtəşəm hədiyəli səhifələri var, indirimli dəstləri var. Çox möhtəşəm kampaniyalar sizi gözləyir. Hər biriniz dəvətlisiniz. Pulsuzdur qeydiyyat. İlk qeydiyyatdan keçən partner bütün aksiyalarda iştirak edir, bütün indirimlərdə iştirak edir. Qeydiyyat pulsuzdur. Bir balımız 1 manat 50 qəpikdir. Sizi gözləyirik dəyərli xanımlar. Möhtəşəm bəylərimiz üçün də möhtəşəm indirimli dəstlərimiz var. Gördüyünüz kimi toylar, nişanlar başlayıb. Gördüyünüz kimi möhtəşəm indirimlər var. Rekal markasına möhtəşəm indirimli dəstlərimiz var. Görün, nə qədər sərfəli qiymətdir. Bu dəsti siz hələ burada satış qiymətini görürsünüz. Siz qeydiyyatdan keçib 23% indirimlə əldə edə bilərsiniz. 29% indirimlə əldə edə bilərsiniz. Üstəlik, hədiyələr əldə edə bilərsiniz. Toy, nişan, məclisinə hazırlaşan dostlar, siz daha sərfəli, hədiyəli paketlər əldə etmək istəyirsiniz. Onu bizim məhz Spiders Web komandamıza müraciət edin. Gəlin səbətlərinizi, bəy səbətlərinizi məhz öz şəxsi biznes kodunuzla sifariş yerləşdirin və yaxud sifariş edin bizim biznes partnerlarımıza. O sizə möhtəşəm bu sərfəli dəstlərdən gözəl bəy gəlin xonçalarını yıxsınlar inşallah. Dəhşət regal markasından olan bu ağartıcı dəstlərimizdir. Çox gözəl dəstlərimizdir. Görünən gözəldir, bir parfüm alana bir sprey də hədiyə olunur. Möhtəşəm. Eləcə də xanımlar üçün bir parfüm alana bir sprey hədiyə qazanılıb. Spreyin öz qiyməti 7 manatdır. Zubdan pastalara da söz ola bilməz. İri həcimli, möhtəşəm qiyməti. Dəhşət şəkildə daha sərfəli qiyməti əldə edə bilərsiniz. Dillərimizdə və dastan olan müştərilərimiz tərəfindən çox bəyənilən sos dəstlərindən sarımsaqlı, zeytunlu, yumurtalı saç qolluq dəstlərimizdir. Möhtəşəmdir bu dəstlərdə, çox sərfəli qiymətə qoyulub. O, Victoria Bellucci-dən çox möhtəşəm bir aksiya var. 100 milli parfüm 44.59 Zinə, siz 2 parfüm sifariş əldə etmiş olursunuz. Bu, bunun satış kimi təbii ki, bir xanım üçün, bir bəy üçün. Gördüyünüz kimi, baxın, cəməni deyir, bu təqdim olunmuş 2 səhifədən
15 bebeli sifariş yerləşdirir və kosmetika çantasına pulsuz əldə edir. Kəpəklərə qarşı möhtəşəm şampondur bu da, aksiya üzərədir. Bu da hədiyəli olan səhifələrimizdə olan kosmetika çantalarıdır. Bu səhifələrdən sifariş yerləşdirirsiniz, o çantaları pulsuz əldə edəcəksiniz. Silverdə möhtəşəm dəstlərimiz indirimdədir. Hər biri 600 ml-dir, səhv etmirəmsə. Bu aksiyanı daha sevdim. Bir hədiyə yox, hətta iki hədiyə əldə etmiş olursunuz. Həm kosmetika çantası, həm çimərlik çantasını. Səhifələrimiz çox möhtəşəm indirimli səhifələrdir. Fransız qı parfümlərin Martignon markasından olan parfümlərə də 30% indirimdir. 2 gün qalıcı parfümlərdir. Qadın və bəylər üçün olan parfümlər. Unisex seriyaları da var. Gəldik qablara, qacaqlara möhtəşəm indirimlər var. Tam orijinal, təmiz, sirf qatlı məhsullarımızdır. Omis markasından. Siz hətta qeydiyyatdan keçdikdən sonra bir kart sahibləri, bir kartla istədiyiniz məhsul, istədiyiniz taksitlə 0%-la indirimlə əldə edə bilərsiniz. Bunu nəzərinizə çatdırım. VipLife saytı. Bir kartın tamamilə 0%-la alış-veriş edə bilir. Yəni, siz VipLife-da qeydiyyatdan keçdiksə, sizin şəxsi bir kartınız varsa, 0%-la VipLife saytından möhtəşəm məhsulları, siz istədiyiniz məhsulları 0%-la istədiyiniz taksitlə indirimdən əldə edə bilərsiniz.